Ötən həftə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən 20-si azyaşlı olmaqla 46 nəfər xilas edilib, 3 nəfər xəsarət alıb. 179 yanğına çıxış, 41 köməksiz vəziyyətdə qalma, 2 avtonəqliyyat qəzası və intensiv yağışlarla əlaqədar qəza xilasetmə əməliyyatları həyata keçirilib. Baş verən hadisələr nəticəsində 9 nəfər həyatını itirib. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, görülən təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib.